Cəmisi 9900 dollara 2022-ci il Kia Sorento-nu sizlərə təqdim edirik. EI Time tərəzindən əldə olunmuş 1.6 turbo hibrid mühərrikli, orta komplektasiyalı. Ən əsas məsələ bilirsiniz nədir? Ən əsas məsələ qiymət məsələsidir. 9900 dollara belə bir avtomobil almaq mümkündürmü? 95 min mil cəmisi yürüyüş. Gözəl vəziyyətdədir adam. Belə gördüyü işlərlə həqiqətən fəxr edir. 6 yerlik, tam olaraq vuruqsuz, qəzasız və boyasız. Ən əsas məsələ də bu avtomobilin heç bir probleminin olmamasıdır. Avtomobili engine problem kateqoriyasından alsaq da nə ciddi bir problem görmürük hələ ki. Yenə də hər bir halda təmir zamanı nələrin olduğu görüləcək. Xeyirli uğurlu olsun. Budur Avto Import Baku. İşlərimiz davam edir. Demək olar ki, Aksizli Mallar üzrə Baş Gömrük İdarəsinin hər sırasında ölkəmizin idxal siyahısına aid olan avtomobillər var. Xeyirli olsun.